Qeysəriyyə əməliyyatlarına həkimlər özləri təhrik edir. Belə bir iddialar var. Biz də bu iddialardan yola çıxaraq həm həkimləri danışdırdıq ki, hansı hallarda qeysəriyyə əməliyyatlarına göstəriş verirsiniz? Ümumiyyətlə məcbur edirsiniz pasientləri belə bir əməliyyata? Yoxsa bu pasientlərin öz seçimi mi olur? Sizin qərarınızdan məsul olur? Bütün bu suallara cavab tapmışıq. Azərbaycanda uşaqların 3-də 1-i qeysəriyyə əməliyyatı ilə dünyaya gəlir. 35%-lik bu statistika 20%-lik orta dünya göstəricisindən xeyli artıqdır. Səbəblər isə müxtəlifdir. Gənc nəslin hardasa düzgün qidalanmamasından, hardasa onların düzgün həyat tərzi keçirməməsindən mənə belə gəlir ki, əmələ gəlir. Bəzən analar deyir ki, yox, mən doğa bilmərəm. Və biz bunun həmişə profilaktikasını aparırıq, onlarla söhbətlər aparırıq. Ginekoloq Nərmin Əzizli deyir ki, hər bir qeysəriyyə əməliyyatı mütləq göstərişlər əsasında həyata keçirilir. Bizdə də yəni əsas göstərişlər mənim özümdə şəxsən götürək, sonsuzluqla olan xəstələrdir, böyük ölçülü miyomaların olan xəstələrdir ki, hansının uşağında çapıq var. Onları heç doğuşa buraxmaq düzgün deyil, ona görə onları qeysəriyyəyə götürürük. Qeysəriyyə əməliyyatının fəsadları çoxdur. İlkin növbədə riski infeksion xəstəliklərdir. Yəni, yara nahiyəsinə, qarın boşluğuna hər hansı bir infeksiyanın düşməsi, yaranın irinləməsi, qarın boşluğunda yayılmış peritonitin olmasıdır. İkinci ağırlaşmalar, qeysəriyyə əməliyyatı sonrası qanaxmalar, təbii doğum sonrası qanaxmalardan daha çox rast gəlinir. Qeysəriyyə əməliyyatı keçirmiş uşaq və ananın qan və hormonal göstəricilərində xeyli dəyişikliklər baş verir. Qeysəriyyə zamanı biz çox vaxt hamiləliyin sonlanması tarixini planlayırıq. Yəni, bədən hələ hazır deyil. Digər tərəfdən stres keçirmiş döl doğum kanalından keçərkən qeysəriyyə nəticəsində doğulmuş döllərə nisbətən normal ana bətnindən kənarda yaşamaq üçün daha dözümlü, daha möhkəm olduğu vurğulanır. Yəni, bu uşaqların immun sistemi daha güclü olur, nəinki qeysəriyyə əsnasında doğulmuş uşaqların. Bu halda körpənin ağciyərlərindəki maye təmizlənmir və ana bətnindən götürüldükdə körpədə oksigen çatışmazlığı yaranır. Baxır həftəsinə görə, uşağın ölçüsünə, həftəsinə görə, yəni erkən olanlarda ola bilir ki, doğuşla erkən olan uşaqlarda ağciyərlərin bağlı problemlər yaşanır. Bu qeysərdə də olabilir, doğuşda da. Yəni, o sırf əlaqələndirə bilməlidir. Bəziləri iddia edir ki, həkimlər təbii doğuş mümkün olduğu halda qadınlara qeysəriyyə əməliyyat edirlər. Ginekologiya şöbəsinin müdiri Mehriban Hacızadə bunun real olmadığını bildirir. Yox, zərurət olmadığı halda ümumiyyətlə qeysəriyyə əməliyyatı məsləhət görülmür. Bəzən xəstənin istəyinə görə olurlar. O da çox az olur. Çünki hər xəstənin istəyinə görə eləsək, onda elə hamı qeysəriyyə kəsi istəyər. Xəstənin istəyi bəzəndir ki, mən psixoloji olaraq hazır deyiləm, doğa bilmərəm. Təbibdən də bu cür iddiaların həqiqəti əks etdirmədiyi deyildi. Bildirilir ki, bütün hallarda qeysəriyyə əməliyyatı tibbi göstərişdən irəli gəlib. Hər bir halda çalışılmalıdır ki, ana və körpənin sağlamlığı üçün məcbur qalmadıqca hamiləlik təbii doğuşla bitsin. Əlbəttə, həkimlər bildirir ki, yəni heç bir həkim təbii ki, bunu nə etiraf edər, nə də ki, bunu demək belə doğru çıxmaz. Bilmirik də, indi heç kimin haqqına da girmək istəmirik ki, kimsə yalan danışır filan zat. Amma deyir ki, yəni, konkret göstərişlər var. O hallarda mütləq biz pasienti qeysəriyyəyə təhrik edirik ki, yəni təhlükə var. Məsələn, bu vacibdir. Əks hallarda bütün həkimlər, razıyam Sevda ilə ki, təbii doğuşa üstünlük verir, təbii doğuşu tövsiyə edirlər. Valide keçən söhbət edirdik. Doğuş mütəxəssisi kimi. Bu sahədən təcrübəsi olan bir adam kimi. Belə ki, yəni nə danışıram. Yaxşı. İki dəfə təcrübəsi olan bir ana kimi söz səndə. Məndə ikisinin hər ikisindən də pay var. Hər ikisi təcrübəm var. Hər ikisinin də öz çətinliyi var. Təbii ki. Yəni, təbii doğuşunda çətinliyi, indi oturub bundan danışmayaq, sağlamlıq verilişi deyil. Əsas o da həkimlər nə deyirsə ona qulaq asın. Məncə, həkimlər ən yaxşısını bilir. Əlbəttə.